Salam, bu videoda çox kompakt və rahat Philips Power Go toz soranı izləyirsən. Bu model sadə modellərdən fərqli olaraq 20%-ə qədər daha çox soğurma gücü və daha yaxşı təmizlənmə vəd edir. Power Cycling 4 texnologiyası tozları havadan dərhal ayıraraq soğurma gücünü stabil saxlayır. Toz soranın mühərriki 1800 Watt-dır. Bütün tozları bir toxunuşda təmizləməsi üçün soğurma gücü isə 350 Watt təyin edilib. Çirki və tozu təmizlədikdən sonra əlbəttə ki, otağa təmiz havanın ötürülməsi də çox vacibdir. Havanın daha yaxşı təmizlənməsi üçün Philips tozu özündə saxlayan HEPA filtrdən istifadə edir. Təmizlənmə zamanı qabın xüsusi dizaynı sayəsində bütün toz qabın bir tərəfində yığılır, havaya yayılmasına imkan vermir və rahatlıqla zibil qutusuna ata bilərsən. Rahat və güclü Philips ilə heç vaxt təmizlik işlərindən yorulmayacaqsan.